Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Prezidentin Ərazi Təşkilat Məsələləri üzrə Köməkçisi Şöbə Müdiri Zeynal Nağdəliyeva şikayət edib. Bu barədə Demokrat Aza mötəbər mənbədən məlumat daxil olub. Məlumatda bildirilir ki, Nazir Sahil Babayev rəhbərlik etdiyi sahədə mövcud olan nöqsanların aradan qaldırılması üçün Prezidentin köməkçisi Zeynal Nağdəliyevdən dəstək istəyib. Nazir bu sahədəki nöqsanların aradan qaldırılmasına icra başçılarının əngəllər yaratdığını söyləyərək Prezidentin köməkçisinə şikayət edib. Sahil Babayev şikayətində qeyd edib ki, bir sıra icra hakimiyyəti rəsmiləri ayrı-ayrı vətəndaşları işə götürmək adı ilə məşğulluğa cəlb edərək onların adına olan maaş kartlarını özlərində saxlayır. Daha sonra isə həmin vəsaitləri mənimsəyirlər. Nəticədə sözü gedən vətəndaşlar sənəd üzərində işlə təmin edilmiş kimi göstərilsə də, ancaq faktiki olaraq işsiz qalırlar. Həmçinin nazir bir sıra icra hakimiyyəti başçılarının yerlərdə sosial müdafiə sahəsinə yersiz müdaxilələr etmələrindən şikayətlənib. Prezidentin köməkçisi Zeynal Nağdəliyev isə sadalanan problemlərin həllində üzərinə düşən köməkliyi göstərəcəyini bildirib.